Əvəz xan, mən verilişlərə dəvət alanda sizin üçün önəmlidir orada yanınızda hansı qonaq əyləşəcək? Bu millətdən, bu torpaqdan. Mən heç fərqi yoxdur. Kim olur olsa, Allah canı sağ eləsin. Onsuz da mən Əvəz xanım. Kliplər vaxtı ilə olub, amma indi yeni mahlara biz hazırlaşırıq ki, klip çəkdirək. İnşallah bu arzumuzda yerinə yetirək.